Hoş gördük sizi. Bugün sizinle terkibinde kabartma tozu, maya olmayan şeker çöreği hazırlayacağım. Bunu benden xahiş elədilər, ona göre hazırlayacağım. Çünkü ben şeker çöreğiyle sözünüzü hiç aram yoktu. Bir balaca yağ götürürüm. Elbette ki kereyağı olmalıdır, lezzetli olmalı için içine şeker tozunu əlavə edib karıştırıram. Yaxşıca karıştırandan sonra üzerine bir yumurta əlavə edeceğim. Yumurtanın sarısını yarısını götüreceğim. Yani ki üzerine koymak için. Siz ancak yumurtanın ağını da əlavə edebilirsiniz. Çünkü şeker çöreğine adeten yumurtanın ağı əlavə olunur. Veya hiç yumurta əlavə etmeyebilirsiniz. Bu elbette ki sizin isteğinize bağlıdır. Mən ise ağını köpürtmeden elə beləcə qatıram şeker tozu ile yağın üzerine. Daha sonra bunu yaxşıca çalacağım. Bir çay kaşığı götürüp sarısının da yarısını götürüp ora qatıram ki hayf olmasın. Çünkü bir dənə sarı o qədər şeker çörəyinin üstüne çox olacaq. Yəni ki, indi mən buradan ayırım bir yarım çay qaşığı və qatım bura. Mən sizə söz vermişdim, şeker çörəyi mən bildiyim kimi hazırlayayım. Yəni ki, bu cürə yox. Bizim adət ənənəmizə uyğun olan yox. Mənim öz şeker çörəyim var. Mən onu belki gələn həftə inşallah qismət olsa hazırlayacağım. Bu isə yenə də deyirəm, məndən xahiş olunduğuna görə ki, mayası olmasın və qabartma tozu olmasın. Ona görə bişirirəm. İndi görəcəksiniz necə alındı. Həqiqətən də ləzzətli alınır, amma görkəmi bir azacı elə bil ki, o bizim ənənəvi şəkər çörəklərinə oxşamır. Bir de çoxlarınız deyir ki, süt çörəyi. Hanımlar, beyler, valla o kadar süt çörəyi pişiriblər ki, açın, baxın. Süt çörəyi pişirməyə məncə ehtiyac yoxdur. Bizim hanımlar çox gözəl süt çörəkləri pişiriblər və videolarını qoyublar. Əllərinizə sağlık. Mən onlar kimi pişirə bilmərəm. Pişirərəm, amma ki, pişirəcəyim evdə yiyən olmayacaq, qalacaq belə. Ona görə pişirmirəm. Neyse, baxın, yaxşıca qarışdırdıq. Siz fikir verdinizsə, mən vanildən istifadə etmədim. Ora sadəcə zəfəranı, deməli, suda dəmə qoymuşdum. Hətta iki çay qaşığı da deyil, bir çay qaşığı, iki kofe qaşığı onun suyundan tökdüm. Bu da həmin o su elə eləyəcək ki, bizim şəkər çürəyimiz adət elədiyiniz belə ovxalanıb tökülən şəkər çörəyi olmayacaq. Sadəcə bir çay qaşığı o zəfəran suyu bunu tamamilə deməli o belə ovxalanıb tökülən halından uzaqlaşdıracaq. Çünki azdır burada. Gördüyünüz kimi mən 6 ədəd özdə orta boylu şəkər çörəyi hazırlayıram. Siz istəsəz bura çox qata bilərsiniz. Yəni 2 dəfə artıra bilərsiniz. Mən resepti əlbəttə ki 6 ədəd üçün yox. Normal resept qoyacağım sizin için. Siz oradan pişirəndə çox alınacaq. 12-yə yaxın alınacaq. 12, 14 eləyə bilərsiniz. İndi bunu bir balaca yoğururam. Fikir verdiysə mən onu ovxalamadım. Mən onu belə umac eləmədim, heç bir şeydə sadəcə götürdüm və hamısını qarışdırdım. Yəni ən asan və mayasız, yenə də deyirəm, qabartma tozu olmadan, sodasız, sirkəsiz, heç nəsiz sadə bir şəkər çörəyi. Xəmirin üstündən belə çəkəndə görəcəksiniz ki, o belə elə bil pul-pul içərdən aralanır. Artıq xəmir hazırdır. Kündələrinizi hazırlayıb buz dolabına qoya bilərsiniz. Soyuducuya daha doğrusu, buzdolabı dedim. Soyuducuya qoya bilərsiniz. Bunu belə baxdıqda
Belə böyük əməlli başlı da qaydasında 4 dənə bundan şəkər çörəyi çıxar. Mən isə 6 eləyəcəm, çünki istəmirəm dişləyə qalsın. Götürdüyü insan yesin və tikəsi qalmasın qabağından. Böyük olan da adətən ya tikə qalır, ya da ki ortası bərk olur və o hissə görürsən yeyilmir. Qıraqların yeyirlər, orta isə yeyilmir. Lakin ölçüsü belə olanda, çox böyük olmayanda o hər tərəfli bişir. Həm ortası, həm çölü. Həm də ki, axırda göstərəcəm sizə ortasının lap yaxşı pişməyi üçün mən nədən istifadə edirəm. Gördüyünüz kimi balaca belə kündələr edirəm. Əlbəttə bu kündələr kifayət eləyərdi, əgər bunun içində qabartma tozu olsaydı və ya yenə deyirəm maya olsaydı, o gəlib çıxacaqdı, şişəcəkdi, olacaqdı böyük. Burada isə heç nə yoxdur. Ona görə də gördüyünüz bu 6 kündə indi gedəcək soyuducuya. Soyuducuya niyə qoyuruq? Soyuducuya ona görə qoyuruq ki, sonra bunu bişirəndə, bu sobaya girəndə belə birdən ki isti dəyər buna, o elə bil içəridən başlayır söyləmək. Neyse, üstü partlayır. Belə deyim. İndi belə bir aletim var, şekerli xəmirlər üçün. Bunu belə qəşəcə basırıq, marsipan üçün olan aletdən və dərin bir çuxurlar açıram onun içində. Ne kadar dərin olsa o kadar deyir, üzünüzün ağıdır. Yəni ortası onun kalmayacak belə daş kimi. İstəsəz bu üsuldan istifadə edə bilərsiniz gələcəkdə. Yumurtanın sarısını isə şekerle ayrıca karıştırdım, çalmadım. Eləcə karıştırdım ve hemen o çuxurlara bunu dolduruyorum. Lakin bunu ne vaxt dolduruyorum? O vaxt ki artık benim bu şeker çöreklerim sobaya gelecek. Qəşəcə bunların içini doldurdum. Siz fikir vermişdinizsə, mən bunları girdə eləmişdim. Belə baxanda elə bil ki uzun sov görünür. Xeyr, bunlar elə girdədir. Ama ortası, aşağı hissəsi elə bil ki qaldıqca o elə bil yatıb da. Pişəndə də gördüyünüz kimi baxın, bu cür olacaq. Yenə də sobam məni bir azacıq xəyal qırıqlığına uğratdı. Belə deyək. Çünki görürsüz altı çox qızarıb. Tamına baxacağım. Sizin xətiriniz üçün. Çünki xoşlamıram mən şəkər çörəyi. Baxın belə. Hazırlamaq istəyirsə, xoşunuz gəldisə, siz de mayadan veya qabartma tozundan istifadə etmək istəmirsinizsə, çay sodası da sizi kökürdür. Ona göre ondan istifadə eləmək istəmirsinizsə, bu sözlerin hamısı sizin şərhlərinizdən yığılmış sözlerdir. Ona göre bunları bir-bir deyirəm. Yəni sizin için hazırladım. Hazırlayın, şirin ağızlığına yiyin, canınız sağlam olsun, ömrünüz uzun, süfrəniz ruzi bərəkətli, cibiniz dolu olsun. Xoşunuz gəldisə paylaşın, yenə də kanalıma gəlin, sizi gözləyəcəm və yadınızdan çıxmasın. Xoşunuz gəlmədisə yazın, xoşunuz gəldisə yazmasanız da olar. Çünki bilim kimin xoşuna gəlmədi? Bəlkə kiminsə nəsə sualı var, yazın, onu da cavablandırarım. Hələlik sizinlə xudahafizləşmək istəyirəm və sizə uğurlar arzulayıram. Bu masanın üstündə gördüyünüz deməli yulaf əzməsi ilə olan qurabiyədir və kokoslu qurabiyədir. Bundan sonraki videolarda ona baxa bilərsiniz. İki növ yulaf əzməsi var. Onun haqqında da sizə danışarım. Hələlik sağ olun, sağlıqla qalın. Yenə də görüşərik. Xudafiz.